Dədir. Bir dənəsi üçün təzə ev çıxarmışam. 30 min ilk ödənişdən bağlı bağatlı. Həqiqətən ideal qiymətdən kredit, həm də nağd 4 otaqlı tam təmirli evdir. Gözəl bağı var. Yoldan 50 metr məsafədə. Hansı yoldan? Qobul Lökbatan yolundan. Yəni qiymət ideal. Qazı, suyu, işığı, 3 dənə şotçuku var. 3 dənə. Geniş burada bağı, həyət baca geniş. Yəni, yəni bu qiymətə görə çox gözəl variantdır. Həm kredit olduğuna görə, həm nəqd, valla gözəldir. Burada ayrıca əl damı kimi düzəldib. Çöldə də hamam sanuzeli var. Onunla da tanış olaq. Yəni, su gəlir. Su getdi bağa proqram. Baxın, ayrıca həyət üçün düzəldib. İndi həyətdə tam təmir deyil, amma evin içərisində tam təmirdir. Evin içərisi şiferi çerpitsadır. Yəni, şifer çerpitsadır, baxın. Adamın ürəyi açılır. Həyətdə bir nəfər belə pəncərədən görmür səni. Yəni bu boyda həyətdə heç kim səni, heç kimin pəncərəsi sənin həyətinə baxmır. Yəni ona görə idealdır. Bir dənə evdən tanış olaq. O var atası, məhəllə gözəldir, yeri gözəl yerdədir. Bax koridor, bahalı qapılar, hamam sanuzel tam təmir. Buradan gəldi. Bir dənə burada. Bir dənə burada istəsən bunu zal studiya ki, otaq kimi istifadə edə bilərsən. Amma burada bir dənə zal kimi, o əsas zalı oradadır. Yəni bunu istəsən zal studiya kimi istifadə edə bilərsən. Burada bir dənə mətbəxdir. Mətbəx belə təbii ki qalacaq. Wi-Fi-na kimi var. Yəni təmiri görürsünüz də, təmiri qəşəngdir. Qapılar bahalı qapılar. Buradan gəldi. Buradan gəldi. Bir dənə də burada əsas zalı buradır. İstəsən bunu yataq otağı da kimi fikirləşə bilərsən. Burada bir dənə burada deski yaradıblar. İstəsən yataq otağını bura atıb, bir dənə burada deski kimi fikirləşiblər. Pəncərənin raşetkasına qədər var. Pəncərəsi öz həyətini görür. Qaldı bir otağımız. Qiymət haqqında məlumat verim sizə. Qiymət əla. Qiymət 30 min verirsən, o pis qalır 20 min borcun. Neçə düşdü 50 minə. Qalan da ayvayı verirsən. Nəqd amma 5 min endirim, 45 min manata. Buradan da gəldik. Bir dənə də burada qəşəng, böyük, çox-çox böyük ya, yataq otağıdır. Buranı zal eləyə bilərsən. Bütün otaqlar oldu zal. Yəni otaqlar böyüdü deyə haranı istəsən zalı çevirə bilərsən. Pəncərələrin qabağı açıq. Burada bir dənə böyük otaq. Yəni əlaqə saxlayın. Hər qiymətə bugünkü gündə evlərimiz var. Kim də evin satırsa, 3 günə zəmanətli satışımız var. 3 günə satıram. Dəyərində mən dediyim qiymətdən ver evi 3 günə satırım. Sağ ol.